yaşın aparıcısı Sona Hanım Nuriyeva. Değişilmez mekanda, değişilmez ünvanda yine de sevilen show tabii ki sevimli ansamblin müşayetiyle evlerinizin qonağıdır. Biz her hafta gelirik ki sizin könlünüzü bir-birindən zövqli ifalarla fəth edək. Və təbii ki, siz sevilən şoya sevimli ansamblin müşayiəti ilə baxırsınız. Elə isə istərdim ki, nəinki Azərbaycanda, hətta Azərbaycanın hüdudlarından kənarda sevilən, seçilən, səsləndirdiyi ifaları ilə hər bir kəsin könlünü fəth etmiş sevimli ansambl ilə sizi tanış edim. Məlum məsələdir ki, onların heç bir təqdimata ehtiyacı yoxdur. Çünki artıq onlar səsləndirdiyi ifaları ilə öz sözlərini demiş ifaçılardır. Amma mən sevimli ansamblin bədii rəhbəri başda olmaqla digər musiqiçi heyəti haqqında balaca da olsa sizə xatırlatma vermək istərdim. Elə isə ilk olaraq sevimli ansamblin bədii rəhbəri haqqında məlumat vermək istərdim. Sevilən şounun layihə rəhbəri, sevimli ansamblin bədii rəhbəri, həmçinin qarmonda Rəhman Cəbrayıllı. Zərb alətlərində əjdaha Ramin. Nağarada Cavad. Sintezatorda Aydın. Gitarada Mehmet. Ve mənim əzizlərim, sevimli ansambl ilə tanış olduz. Vaxt vədə yetişdi sevilən şounun sponsoruna. Məlum məsələdir ki, bilirsiniz ki, bizim sponsorumuz Ağcabədi rayonunda yerləşən Embavud Madeira mebel mağazasıdır. Nəzərinizə çatdırım ki, əgər siz evinizin interyerini, dizaynını dəyişmişsiniz və mebel alışverişində çox çətinlik çəkirsiniz. Fikirləşirsiniz ki, hardan mebel alsam, həm cibimə uyğun olar, həm də ki, ucuz, keyfiyyətli və sərfəli olar. Elə isə üst tutursunuz Ağcabədi rayonunda yerləşən Embavud Madeira mebel mağazasına. Bol çeşid mebellər var. Yataq dəsti, yumşaq mebel, qonaq dəsti, mətbəx mebelini əldə edə bilərsiniz və ən əsas xüsusi kampaniya keçirilir. Əgər siz dekabr ayının 25-nə qədər Ağcabədi rayonunda yerləşən Embavud Madeira mebel mağazasından 600 AZN-lik mebel əldə etsəz, sizə məişət avadanlıqları hədiyə olunacaq. Bura nə daxildir? Toz soran, ütü, paltar yuyan və s. digər texniki əşyalar sizə hədiyə olunacaq. Məncə, hər bir kəsin evində lazım olan məişət əşyalarıdır. Odur ki, bu fürsəti əldən qaçırmayın. Tələsin Ağcabədi rayonunda yerləşən Embavud Madeira mebel mağazasına. Komfort və zərifliyi bir araya gətirən Embavud və Madeira mağazalarında şok indirimlər. İstədiyiniz qonaq, yataq, mətbəx və yumşaq mebelləri siz faizsiz kreditlə əldə edəcəksiniz. Aldığınız hər mebel isə 2 il zəmanət verilir. Siz də bu güzəşlərdən yararlanmaq istəyirsinizsə, yolunuzu Ağcabədi rayonu Heydər Əliyev prospektində yerləşən Embavud Madeira mağazalarından salın. Arzuladığınız mebellərə sahib olun. Əzizlərim, az öncə də vurguladım. Siz sevilən şoya sevimli ansamblin müşayiəti ilə baxırsınız. Burada çox maraqlı bir az sonra çox maraqlı mövzu müzakirəmiz olacaq.
canlı-canlı ifalar səslənəcək. Elə isə mən artıq qonaqlarıma keçid almaq istərdim. Bilirəm, artıq siz səbirsizlənirsiniz. Sizin üçün maraqlıdır ki, görəsən, məhz bugünün qonaqları kimdir? Nəzərinizə çatdırım ki, bugün biz elə ifaçıları dəvət etmişik ki, sizlərin xahişini nəzərə almışıq. Çünki mütəmadi olaraq vaxt olduqca biz Instagram hesabımıza gələn SMS-ləri oxuyuruq. Hər birinizin fikri bizim üçün önəmlidir. İlk olaraq hər birinizə dərin təşəkkürümü bildirirəm ki, bizə xoş sözlər yazırsınız. İradlarınızı, təkliflərinizi də yaza bilərsiniz. Vaxt olduqca biz oxuyub sizə cavab yazacağıq. Və keçid alıram qonaqlarıma. İlk ifaçımız, ilk qonağımız Mübarizlər diyarı olan Biləsuvarın, Biləsuvar torpağından olan Elşad Əliyev. Digər ifaçımız isə nəzərinizə çatdırım ki, o artıq bizim efirə ikinci dəfədir ki, təşrif buyurur və yenidən bizim efirə təşrif buyurmasının səbəbkarı da təbii ki, siz dəyərli tamaşaçılarımızsınız. Elə isə söhbət kimdən gedir? Gənc, istedadlı, öz səsi ilə, digər ifaçılara deyərdim ki, səsi ilə meydan oxuyur Aysel Qurbanova. Bir daha hər birinizi salamlayıram. Xoş gəlmişsiniz. Elşad, elə gəlin sizdən başlayaq. Necəsiz? Nə kimi yenilikləriniz var? Dəyərli tamaşaçılarımızı məlumatlandırardı. Çünki hər bir kəs üçün maraqlıdır ki, sizdən onları nə yenilik gözləyir? Təşəkkür edirəm, Sona xanım, mənə söz verdiyinizə görə. Mən əvvəla tamaşaçılarımızı salamlayıram. Bizə baxan hər kəsə, bütün Azərbaycan xalqına öz salamımı göndərirəm. Xüsusilə böyük boya başa çatdığım Biləsuvar rayonumuzu salamlayıram. Gözəl musiqisi dostlarımızı salamlayıram. Rəhman Cəbrayılı başda olmaqla. Allah hər birinə can sağlığı versin. Belə, yeniliklər deyəndə Sona xanım. Hansı mahnı üzərində işləyirsiniz? Mahnılarımız çoxdur. Bəli. Düzdür. Özüm sənətdə İlk addımlarınızı atırsınız, yəni yeni-yenisiz hələ ki. Bəli. Ona görə hələ ki, uğurlarımız inşallah qabaqdadır. Ya, aydındır. El şənliklərinə məlum məsələdir ki, iştirak edirsiniz. Əlbəttə, əlbəttə. Öz xüsusi repertuarınız var, yoxsa elə başqa ifaçılar kimi siz də standart bir mahnı üzərində elə el şənliklərinə gedirsiniz? Düzdür. Hamı əvvəldən elə başlayır, tanınmış sənətkarların mahnılarından bəhrələnib irəli gedirik, amma öz mahnılarım yaxında inşallah olacaq. El şənliyinə gedəndə ən çox sizdən hansı ifanı istəyirlər? Valla, bütün mahnılarımız gözəldir. Yəni, sənətkarlarımız hamısı gözəldir. Gözəl elə el şənliyi olub ki, getmişsiniz, hansısa bir repertuarı sizdən istəyiblər, amma siz o mahnını səsləndirə bilməmişsiniz. Belə hallara rastlaşmışsınız. Olub, əlbəttə ki, olub. Nə baş verib həmin an? Valla, heç nə. Nə olasıdır ki? Çünki çoxsu deyir, bilmirsən nəyə gəlmirsən həmin anda. Yox, şükür Allahın böyüklüyünə, elə bir şeylə rastlaşmamışıq. Bilməmişəm, normal qəbul olunub. Mən istəyirəm ki, bilirəm ki, Sevimli Ansamblin az sonra müşayiəti ilə siz Sevimli Ansamblin dəyərli tamaşaçılarına mahnılarınızı ərmağan edəcəksiniz. Amma hal-hazırda istəyirəm ki, siz nə üçün bəs ifasını elə dəyərli tamaşaçılarımıza ancaq yalnız və yalnız təklif eləyəsiniz. Yəni ki, Sevimli Ansambl sizi müşayiət etməsin. İlk dəfə görmüşəm səni mən çay üstə ötdükcə nəvəmiz ya həstə ya həstə neçün bəs neçün bəs gözlərim heç gülməz yoxsa mən duymuram edirsən mənə qəz neçün bəs, neçün bəs, neçün bəs gözlərim, gözlərim heç gülməz Sevimli Ansambl sizə də minnətdarıq, təşəkkür edirik. Siz özünüzə ümumiyyətlə bu sahədə kimisə rəqib görürsünüz, yoxsa hələ yeni olduğunuz üçün iddialı deyilsiniz? Düzdür, rəqib deməzdim valla.
Hələ bu sənətdə mən yeniyəm. O qədər yeni olanlar var ki, amma danışanda o qədər iddialı danışırlar ki, hər kəsə meydan oxuyurlar. Yalnız və yalnız danışıqları ilə, səsləri ilə, yox, danışıqları ilə. Düzdür, valla. Ona görə o çətindir mənim üçün. Yəni, mən heç kimi rəqib görmürəm. Hər şey qabaqdadır, inşallah. Bizim mövzu müzakirəmiz davam edəcək. İstədim ki, Aysel də dəyərli tamaşaçılarımızı salamlasın. Görək, nə kimi yenilikləri var, necədir vəziyyət? Axşamınız xeyir olsun, Sona xanım. Bir daha sizləri salamlayıram. Ekran başında olan izləyicilərimizi salamlayıram. Çox sağ olun ki, bu verilişə, bu gözəl verilişə məni bir daha dəvət elədiniz. Allah razı olsun sizlərdən. Yeniliklər valla gözəl musiqilər üstündə işləyirik. Yəni, yaxşı bəstəkarlarımız var, istedadlı şairlərimiz var. Onlarla inşallah gözəl bir iş birliyimiz var. Bu yaxınlarda təqdim eləyəcəyin Allahın köməkliyini. İnşallah. Və nəzərinizə çatdırım ki, Aysel Qurbanova Əli Baba Məmmədovun tələbəsidir. Səsiniz də ki, maşallahlar olsun. Yəni, artıq deyərdim ki, səsinizlə sözünüzü deyirsiniz. Elə Elşad Əliyev az öncə Sevimli Ansamblin müşayiəti olmadan bir ifa təqdim etdi. Ne üçün bəs ifasını təqdim etdi dəyərli tamaşaçılarımıza. Elə istərdim ki, siz xanəndəsiniz. Ümumiyyətlə, hər bir repertuara müraciət edirsiniz. Həm estrada, həm xanəndəlik, milli, yəni musiqilərimizə. İstəyirəm ki, sizdən də Sevimli Ansamblin müşayiəti olmadan bir ifa gəlsin. Yaman kəlmə düşmüsən, məndən uzaq gəzən gözəl. Yaman kəlmə düşmüsən, ürəyimi üzən gözəl. Yaman kəlmə düşmüsən, ürəyimi üzən gözəl. Yaman kəlmə düşmüsən. Bağlar bar istəyən kimi, ay gözəl, xəstən ar istəyən kimi, ay gözəl, yaman könlümə düşmüsən, düşmüsən. Təşəkkür edirik, Aysel. Və mənim əzizlərim, elə musiqidən danışdım, Aysel də ifa etdi. Elə istərdim ki, ilk ifa Elşaddan gəlsin. Dostlarım məkanı Serkuyun yar olaydı. Nə ola dostlarım məkanı Serkuyun yar olaydı. Nə ürəyi dəydi təşviş, nə göz intizar olaydı. Şadimanlıq sürən daim əkmür aldı. En içində şadimanlıq sürən daim əkmür aldı. Hər gücün əmrəmanlıq sözü bir dərar olaydı, olaydı. Ay minin ömür bəhş edərdim hamıya, minin ömür bəhş edərdim hamıya. Əgər məndə təbiyyət ixtiyar, tək bir ixtiyar olaydı, olaydı. Ay dedilər bu arzularda seydağa nə bəhdə versən. Ay dedilər bu arzularda seydağa nə bəxtə versən. Mənə bəxtə ver deyənlər, mənə bəxtə ver deyənlər, hamısı bəxtiyar olaydı. Olaydı mənim. Yoxdur neçə vaxtdır nə qərar. Yeah.
qurtarmaz. Nəzərinizə çatdırım ki, əgər siz yalnız və yalnız sevimli ansambl ilə əlaqə yaratmaq istəyirsinizsə, o zaman nə edirsiniz? Aşağıdakı gördüyünüz nömrəyə zəng edirsiniz. Sizin zənglərinizə sevilən şounun layihə rəhbəri, sevimli ansamblın bədii rəhbəri olan Rəhman Cəbrayıllı cavab verəcək. Odur ki, zəng etməyə dəyər. Həyatda ən çox nəyi və kimi itirmədən qorxursunuz? Həyatda əlbəttə ki, insan kimi itirmək istəməz, yaxınlarını, doğmalarını və bir də mən öz sənətimi. Mən bu sənətimdən nəfəs aldım. Nəfəs alırsınız? Bəli. Bəs niyə belə gec başlamısınız öz sənətiniz üzərində çalışmağa? Qarşınızı kəsən nə olub, hansı maneələr olub ki? Düzdür, yaşımız o qədər də çox deyil. Yetkinlik yaşlarında biraz fikirlər dağınıq olduğuna görə, amma şükür Allaha, bugünkü gündə bu sənətdəyəmsə, buna da sevinirəm. Ən çox kimi repertuarını dinləyirsiniz? Əlikram Bayramovun. Təbii ki. Siz bilmirsiniz ki, Əlikram Bayramovun davamçısı yalnız və yalnız Samir Biləsivarlıdır. Buradan da onu salamlayırıq. Biz də o yolu gedirik inşallah. Düşünürsünüz ki, siz onun davamçısı olacaqsınız? Davamçısı deyərdim ki, bəli. Yəqin ki, Samir Biləsivarlı bizi dinləyir, eşidir hal-hazırda. Gəlmişəm, buradan da salamlayıram. Və deyərdim ki, Samir Biləsivarlı, sənə yeni bir rəqib gəlir. Aysel, sən o qədər məlahətli səsin var ki, mən istəyirəm ki, sən danışmayasan. Sən gələsən, ifa eləyəsən. Thank you.
yazdı gövrüsün. Hemiden kaşları yan tapşır benimler yazdı gövrüsün. Ona kurban edim ben de elimde her ne varım vay Aysel Qurbanovaya dərin təşəkkürümü bildirirəm. Çox sağ ol Aysel və sevimli ansamblə də minnətdarlığımı bildirirəm. Rəhman Cəbrayılı başda olmaqla digər musiqiçi heyətinə, Əjdaha Ramin, Cavad, Aydın, Məhəmməd, əlləriniz var olsun və nəzərinizə çatdırım ki, əgər siz yalnız və yalnız bizim sevimli ansamblə ilə əlaqə saxlamaq istəyirsinizsə, aşağıdakı gördüyünüz nömrəyə zəng edə bilərsiniz. Sizin zənglərinizə sevilən şounun layihə rəhbəri, həmçinin sevimli ansamblin bədii rəhbəri olan Rəhman Cəbrayılı cavab verəcək və verilişimiz bu anında istərdim ki, nəzərinizə çatdırım ki, siz sevilən şoya Ağcabədi rayonunda yerləşən Embavud Madeira mebel mağazasının baş sponsorluğu ilə baxırsınız. Əgər siz evinizin interyerini, dizaynını dəyişmək istəyirsiniz və çox çətinlik çəkirsiniz, ehtiyac yoxdur, çətinlik çəkməyin. Gedirsiniz Ağcabədi rayonunda yerləşən Embavud Madeira mebel mağazasına, istədiyiniz mebelləri oradan əldə edə bilərsiniz. Yataq dəstəyi, yumşaq mebel, mətbəx mebeli, bir çox mebelləri, bol-bol çeşid mebelləri gedib əldə edə bilərsiniz və həmçinin nəzərinizə çatdırım ki, yalnız və yalnız dekabr ayının 25-nə qədər Embavud Madeira, Ağcabədi rayonunda yerləşən Embavud Madeira mebel mağazasında xüsusi kampaniya keçirilir. Bu kampaniyadan ibarətdir. Əgər siz 600 AZN-lik mebel əldə etsəz, sizə texniki avadanlıqlar hədiyyə olunacaq. Ütü, fen, əl çəkən maşın, paltar yuyan bu cür məişət əşyaları sizə hədiyyə olunacaq. Məncə, heç bir kəs bu fürsəti əldən qaçırmaq istəməz. Odur ki, üst tutun Ağcabədi rayonunda yerləşən Embavud Madeira mebel mağazasına. Komfort və zərifliyi bir araya gətirən Embavud və Madeira mağazalarında şok endirimlər. İstədiyiniz qonaq, yataq, mətbəx və yumşaq mebelləri siz faizsiz kreditlə əldə edəcəksiniz. Aldığınız hər mebel isə 2 il zəmanət verilir. Siz də bu güzəşlərdən yararlanmaq istəyirsinizsə, yolunuz Ağcabədi rayonu Heydər Əliyev prospektində yerləşən Embavud Madeira mağazalarından salın. Arzuladığınız mebellərə sahib olun. Verilişimizin bu anında istərdim ki, Rəhman Cəbrayılıya yaxınlaşın. Bilirsiniz ki, onlar hər həftə siz dəyərli tamaşaçılarımıza solo efə ərmağan edirlər və bilirəm ki, artıq sizin üçün maraqlıdır ki, görəsən bu həftə hansı solonu onlar efə edəcəklər. Tamaşaçılarımızı salamlayıram, qonaqlarımızı salamlayıram. Çox sağ olsunlar, dəvətimizi qəbul edib gəliblər. Allah razı olsun. Sonra xanım, bir də Bilasfarda Səlamət əmimiz var, onu salamlayıram, gözəl şairimiz. Mübariz diyarından da belə deyək, özünüz də qeyd elədiniz. Bəli. Qəhrəmanlar diyarı olan Bilasfardan. Bir də bizim müğənnimiz, bizim ansamblın salisti Xanış Şöhrət oğlunu da salamlayıram buradan. Bizə salamlarımızı göndərik. İnşallah, uğurları bol olsun inşallah. Amin. İfamızda inşallah Vasif qardaşımı salamlamalar, bir də çox oldu deyəsən, amma Vasif qardaşımı da salamlayıram. Bu İfa, yəni Neftçalalı qarma ifadçısıdır, dostumuzdur. Yəni bu onun yazdığı bir ifadədir. Yəni onun adını çəkməliyəm, müəllifi qeyd eləmək lazımdır. Təbii ki, sizsiz. Onun yəni bəstələdiyi bir mahnıdır. Tamaşaçılarımız da dinləsin, inşallah zövq alsınlar. Thank you.
çox möhtəşəm bir ifa gəldi. Gəlin bir şey unutmayaq ki, məhz onlar gördüyünüz kimi bu ifaları ilə sizin könlünüzü fəth ediblər. Rəhman Cəbrayıllı başda olmaqla, yəni sevimli ansamblin bədii rəhbəri başda olmaqla digər musiqiçi heyətinə Əjdaha Ramin, Cavad, Aydın, Məhəmməd hər birinə dərin təşəkkürümü bildirirəm. Var olasınız, yaxşı ki varsınız deyirəm. Və bu arada mən bir təbrikim var. Onu nəzərinizə çatdırmaq istərdim. Belə ki, Yağmur balamızın bir yaşı tamam olur. Ad günü münasibəti ilə onu əmsi Niyaməddin təbrik edir və bu təbrikə bütün yaxın qohumları da qoşulur. Elə sevimli ansambl və öz adımdan da Yağmur balanı təbrik edirəm. Allah ona uzun ömür, can sağlığı versin. Və Aysel, mənə maraqlıdır ki, siz özünüzə rəqib kimi görürsünüz? Deməyin ki, rəqib heç kəsi görmürəm. Rəqib belə deyərdim ki, məndən bir yerdə oxuyan qrup yoldaşlarımız var, kurs yoldaşlarımız var. Ancaq yəni hər kəsin şansı bir zamanda gətirmir, fərqli-fərqli zamanlarda gətirir. Rəqib deyərdim ki, onlar yəni rəqib görməzdim özümü nə onlara, nə də onları mənə. Hər kəsin öz yeri var, öz tamaşaçısı var, öz bəyənən insanlar var. Allah var eləsin hər kəsi. Muğam ifaçılardan özünüzə rəqib heç kəsi görmürsünüz? Yox, xeyr. Məsələn, Xəlil Qaraçöp. Xəlil mənim böyük qardaşımdır. Xəlilin... Yəni, o səsi ilə meydan oxuyur hər kəsə deyərdim. Həqiqətən, yəni sözün əsl mənasında onun səsi, nə bilim, nəyə də siz dəyər də? Düzdür. Ancaq rəqib yox, rəqib kişilərdən götürməzdim, qadınlardan bəlkə də nə vaxtsa indi bir məclisə düşərik. Yəni, onun yanında ifa eləyə bilməsəm, əlbəttə, rəqib görərəm. Yəni, özümü ona çatdırmaq üçün. Mən düşünürəm ki, siz kimisə yanında ifa eləməyə bilərsiniz. Bu mənim fikrimdir. Allah razı olsun. Yox, olur da, bir də görürsünüz, nəsə alınmır, eləyə bilmirsən, səsdir də, yəni bu bizdən asılı deyil. Hə, onda özümə rəqib görərəm. Ancaq indi, yəni mən hələ də qabağa getməmiş bir müğənni kimi, yəni kimisə özümə rəqib görüm, bu biraz yaxşı çıxmaz. Müğənnisiz yoxsa xanəndəsiz? Xanəndə deməzdim, çünki mən sırf muğam oxumuram, ifa eləmirəm. Müğənni deyərdim. Amma siz keçən verilişimizdə demişdiniz ki, muğam mənim üçün həyat deməkdir, yaşam səbəbimdir. Bəli, mən muğam oxumağa çox üstünlük verirəm. Ancaq bu demək deyil ki, mən yəni sırf muğam sahəsində çalışıram. Muğam oxuyuram, əlbəttə muğamın bütün demək olar ki, dəstgahları bilirəm. Müəllimim sağ olsun, müəllimlərim daha doğrusu sağ olsun. Ancaq mahnı da ifa eləyirəm. Yəni bizim xanəndələrimiz də mahnı ifa eləyib, hətta yazıblar, sizcə yaradıblar. Sizcə ən çox sizə uğur gətirən hansıdır? Mahnı ifa etməyiniz yoxsa muğam? Yəni estradaya yönlənməyiniz yoxsa muğama? Bu artıq bizdən asılı deyil. Bu artıq bizi dinləyən insanlardan asılıdır. Getdiyimiz məclislərdən asılıdır. Siz özünüzü necə sevdirə bilirsiniz sizcə? Məncə, belə deyim də, təsniflərlə, muğamla. Bu anda yenidən musiqiyə söz verək. Eşad, bu dəfəki ifa səndən gəlsin. Sona xanım, mən istəyirəm gözəl şən musiqilər tamaşaçılarımıza təqdim edeyim. Bəli. Bayaq sual verdiniz xanıma, hansı muğamla yoxsa şən musiqilərlə sevdirsiniz? Bəli, bəli. Düzdür, məclislər, baxır məclisə, yəni elə məclis olur, muğam sevəyir, elə məclis olur, şən musiqilər. Deyərdim ki, mən ən çox şən musiqilərlə sevirəm. İnsanların qəlbinə yol tapmışsınız. Bəli. Ən çox hansı ifanızla insanların könlünü fəth etmişsiniz, düşünürsünüz? Bayaq da söylədim, Əlkiram Bayramovun ifalarından, Manaf Ağayevin, İlham Xan Hüseynoğlunun yeri gəlmişəm, buradan da salamlayıram. Biz də salamlarımızı göndəririk, amma mən də az öncə vurguladım ki, sizə Əlikiram Bayramovun yalnız bir insan, yəni onun davamçısıdır, onun yolunu gedir. O da ki, Samir Biləsi varladı və o çəkinmədən də hər bir efirdə bunu açıq aydın deyir. Amma sizin olduğunuzu mən bilmirdim, bugün bildim. Yəni artıq ikinci rəqib gəldi, belə deyək də. Valla, necə qəbul edirsiniz elə? Nə deyim valla? Rəqib deməzdim amma mən. Niyə? Rəqabət aparmırsınız? Rəqabət aparmaq, valla, elə də məşhur deyilik. Ona görə həm də sənə rəqabət deyinik. Aparmalısınız ki, məşhur olasınız da. Elə yerinizdə oturub saysanız, təbii ki, kim sizi tanıyacaq, heç kəs? Onlar qabaqdadır, inşallah zaman göstərək. Düşünmürsünüz ki, siz də onları qabaqlayasınız? Həyat da hər şey olar. Nə deyək, yaşayıb görərik, buyurun. Thank you.
öz özünə məndən ki sən adıram. İstərdim ki,
Əynimdə gördüyünüz bu libasa görə Lady Şarım qadın geyimləri mağazasına minnətdarlığımı bildirirəm. Əziz xanımlar, dəbli xanımlar, dəblə geyinməyi sevən xanımlar, hər zaman şarımlı görünməyə çalışan xanımlar, odur ki, üst tutursunuz Lady Şarım qadın geyimləri mağazasına bir-birindən bol çeşidli geyimlər sizi gözləyir və fərq etməz. Bakı filialına da gedə bilərsiniz, Sumqayıt filialına da gedə bilərsiniz. Amma mənim əynimdə gördüyünüz bu libas isə Sumqayıt şəhəri Sülh küçəsində yerləşən Lady Şarım qadın geyimləri mağazasındandır. Bugünkü saç düzümə və vizajıma görə isə Huragif salonuna dərin təşəkkürümü bildirirəm. Xüsusilə də Məlahət xanıma öz dərin təşəkkürümü bildirirəm və mənim əzizlər nəzərinizə çatdırım ki, bu salonda gəlinlərin bəzədilməsi, saç qaynağı, saça qulluq, keratin düzləşmə və s. kimi gözəlliklərdən gedib yararlana bilərsiniz və həmçini bu salonda rəsim, rəng, moda və dizayn dərsləri də keçirilir. Rəhbərliyi isə kosmetoloq Ülviyə xanıma öz minnətdarlığımı bildirirəm. Təşəkkürlər, Huragif, gözəllik salonu. Bizə ayrılan vaxt da burada sona yetdi. Düzdür, sizdən heç ayrılmaq istəməzdik. Elə siz də əminəm ki, bizdən ayrılmaq istəmirsiniz. Amma nə etmək olar? İnşallah qismət olsa, gələn həftə yenə də bir-birindən maraqlı qonaqlarımız olacaq. Onlar da əminəm ki, sizin zövqünüzə oxşar bir ifaçıları dəvət edəcək və ifaları ilə sizin könlünüzü onlar da fəth edəcəklər. Elə isə gələn həftə yenidən görüşmək ümidi ilə sizə hələlik deyirəm. Təbii ki, siz neynirsiniz, kanalı çevirmirsiniz, sonda Aysel'dən yenidən gözəl bir ifa gəlir. Sevimli ansamblin müşayiəti ilə. I'm going.